Salam dostlar, bugün anonim faktlar sizə tarixdə qeydə alınmış ən qəribə ölümlərdən bir neçəsini təqdim edəcək. Meteorit vurması nəticəsində öldü. Hindistanda yaşayan bir adam tarixdə ilk dəfə baş verən bir hadisənin qurbanı olub. 40 yaşlı avtobus sürücüsü avtomobilindən enib su içdiyi zaman meteorit vurması nəticəsində həyatını itirib. Ölən adamın ailəsinə dövlət tərəfindən 1000 funt sterling təzminat ödənib. Evdə toplanan zibildə öldü. Langley və Homer qardaşları 20 yaşları olan zaman New York'a köçüblər. Zəngin bir ailənin övladı olan qardaşlar ətrafdakı zibilləri evlərinə toplamağa başlayıblar. Topladıkları hər şeyi evlərinə gətirən iki gəncin yaşadığı mənzildə 180 ton zibil tapılıb. 1930-cu illərdə gözdən əlil olan Homer 10 il sonra revmatizmə görə yataq xəstəsi olub. Qəribəsi odur ki, evdən yad adamları uzaq saxlamaq üçün tələlər qurub və Langley bu tələyə düşərək ziblin altında qalıb. Öz qardaşına kömək edə bilməyən Homer isə aclıqdan ölüb. Ayın əksi ilə qucaqlaşıb öldü. Çinli şair Li Po'nun Çin ədəbiyyatı tarixində iki məşhur şeiri var. Li Po hər zaman sərxoş vəziyyətdə gəzirmiş. Bir axşam Li Po qayığı ilə göldə üzərkən suya düşən ayın əksi ilə qucaqlaşmaq istəyib. Bu zaman o qayığından suya yıxılıb boğularaq ölüb. Saqqalına görə vəfat etdi. Avstraliyalı Hans dünyanın ən uzun saqqallı insanı kimi məşhur olub. Ancaq onu məşhur edən saqqalları həm də ölümünə səbəb olub. 1567-ci ildə Hansın yaşadığı qəsəbədə böyük yanğın baş verir. Hans saqqalını yığmağı unutduğu üçün saqqalı yanmağa başlayır. Bu zaman Hans huşunu itirib yıxılır, daha sonra isə həyatını itirir. Şirniyyatdan dünyasını dəyişdi. İsveç kralı Adolf Fredrik yeməyi çox sevirmiş və bu sevgisi onun ölümünə səbəb olub. 1771-ci ildə 61 yaşlı kral süfrədəki müxtəlif çeşidli yeməklərlə yanaşı, sevdiyi şirniyyatdan 14 ədəd yedikdən sonra ölüb. Zəhərləndi, vuruldu, boğuldu, döyüldü, yenə də ölmədi. Rus sehirbaz Grigori Rasputin ilk olaraq 10 nəfər tərəfindən zəhərlənib, amma ölməyib. Daha sonra 3 dəfə tapança ilə vurulub, yenə ölməyib. Ağır döyülüb və boğulub, amma heç birində ölməyib. Rasputin sonralar bir qəsəbədə rahat yaşayıb və əcəli ilə ölüb. Ringdə öldü. King Kong ləqəbli ingilis güləşçisi Kirk, 1987-ci ildə final oyunu zamanı tullanıb rəqibinin üstünə düşmə hərəkətini edərkən infarkt keçirib. Oyundan əvvəl Kirk dostuna ölümünün ringdə olmasını arzu etdiyini söyləyibmiş. Şərf ölümü. Müasir rəqsin anası sayılan Isador Duncan şərf taxmağı çox sevirmiş və elə şərfə görə də həyatını itirib. New York Times qəzetində yazılan bir məqalədə qeyd edilir ki, Isadora avtomobilini çox sürətlə idarə edirmiş. Güclü külək nəticəsində boğazındakı ipək şarf sükana dolaşır və boğazını sıxır. Yanındakı bərbəri nə qədər çalışsa da şarfı boğazından aça bilmir. Maşın dayandıqdan sonra ilk yardım göstərilməsinə baxmayaraq Isadoranın həyatını xilas etmək mümkün olmur. Portağal qabığına görə öldü. Bobby ölümdən qorxmayan bir adam olub. 1911-ci ildə Niagara şəlaləsindən bir çəlləyin içində keçən ikinci adam olan Bobby ölümə meydan oxuyan layihələri ilə tanınıb. Bu qədər cəsarətli olmasına baxmayaraq ölümü çox gülməli olub. Bir gün Bobby Yeni Zelandada gəzərkən portağal qabığını tapdalayaraq sürüşüb və ayağı sınıb. Sonradan ayağı kəsilsə də həkimlər Bobby'nin həyatını xilas edə bilməyiblər. TV qurbanı oldu. 1975-ci ildə bir ingilis ailəsi televizorda ən çox sevdikləri proqramı izləyirlərmiş.
özünü gülməkdən saxlaya bilməyən ər düz yarım saat güldüyünə görə infarkt keçirib ölür. Həyat yoldaşı dəfin mərasimindən sonra proqramı hazırlayanlara məktub yazır. Ərini həyatının son dəqiqələrində bu qədər xoşbəxt etdiklərinə görə təşəkkür edir.